Alan Bey. Hadi. Təxminən 3 il bundan əvvəl mən bu qərarı qəbul etdim və artıq gəmi hazırdır. Gəmi hazır. Gör nə qədər şar qoy. Hə? Nə qədər şar qoy. Sizin şərəfinizə. Yani təxminən 3 il bundan əvvəl sizin yubileyinizi qeyd edərkən təxminən 3 ildə yanvar 20-ci ilin yanvar ayı yanvar ayı dedim yanvar yubiley 14 məclisində 14 3 ilə qalıb da bir ay qalıb bir ay yarım belə qalıb dedim ki qərar qəbul edirəm ki növbəti gəmi xoşbəxt müəllimin adına olacaqdır və amma üçün sürpriz olmuşdu, o cümlədən qorxmaqmıydı. O bilmirdi mənim hədiyəm nə olacaq. Hədiyəm də bana bu oldu. Görürsən, öncə dənizdə məndə neçə illərdir də həyatımı dənizdə qoymuşam. Mən sizə çox təşəkkürümü bildirirəm. Hörmətli prezident. Doğrudan da mənə böyük qiymət verdiniz. Mənim doğrudan da çox böyük bir hədiyə elədiniz. Bu bircə mənə o yox, bütün neftçiləri olan sizin hörmətiniz. Ümumiyyətlə siz elə bizi ilə bir 10 il bir yerdə işləmişsiniz. O vaxtlar bir yerdə. Sonra da elə prezident olandan sonra da elə gözünüz bizim üstümüzdədir. Bütün nailiyyətlərimiz sizi ilə bağlıdır. Hamısı ilə siz fərəhlənirsiniz, bizə də fikir verirsiniz. Təşəkkür edirəm deməli sizə. Çox böyük iş gördünüz. Mən bir gün demək olar ki, ən xoşbaxt günlərimdən biridir. Hər şeyi gözləyərdim. Amma dənizdə mənim adıma gəmi olsun. Valla, bunu heç yatıb yuxuda da görə bilməzdim. Bu ədalətlidir. Bu da özü də ki, tanker. Bildiniz, bu məsələ ondadır ki, bilirsiniz, mən bütün gəmilərdə demək olar ki, olmuşam. Amma tankerdə də deyəsən, olmuşsan. Çünki hava bərk külək olanda başqa gəmi ilə qırağa çıxmaq mümkün deyordu. Görsən, bu tankerlərdən biz qırağa çıxırdıq. Hörmətli prezident, belədir ki, əgərləri insanın bədənini sən bir neft sənayesi adlandırsan, gəmiçilik onun ayaqlarıdır, bitti. Gəmiçiliksiz biz heç bir şey, nə dənizdə yataq açmışıq, nə işlər görmüşük, nə inirik, bunlar hamısı gəmiçilikdən əlaqədərdir. Çünki ayrı cür biz suda ayrı iş görə bilməzdik. Özdə bu gəmiçilikin obri gəmiçilikdən, dəniz gəmiçiliyin fərqi ondadır ki, obrilər birbaş bir limandan başqa limana gedir. Amma bu açıq dənizdə gedir, yaxınlaşır. Odur ki, bütün bu kollektivə öz təşəkkürümü bildirirəm. Bu, böyük vəzifədir. Mən nə deyim? Mən bir də təkrar edirəm ki, bu mənim ən xoşbaxt günlərimdən biridir. Mən sizə necə minnətdarlıq eləyim, necə təşəkkürümü bildirim. Mənim əlimdən nə gələr? Ancaq onu bilirəm ki, sizin xatırınızı dünya qədər istəyirəm. Ölənə qədər də siz mənim yadımdan... Cənab Heydər Əliyev, nə söz, mən heç vaxt yadımdan çəkməyəcəm. Sizin adınıza bu gəminin